Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar. Efirdə bizik, Səman Həsənoğlu və İlqar Atayev. Bugün əslində xalqa xitabən olsa da biz bu verilişimizi əsasən Azərbaycan Prezident Administrasiyasının ərazi izibatı orqanlarla iş şöbəsinin rəhbəri Zeynal Nağdəliyevin diqqətinə çatdırmaq üçün belə deyək, uğraşacağıq. Necədir? Bəladır. Düşünürəm ki, hər şeyi bilir, hər şeydən xəbərdardır, amma yenə də şansımızı deneyək. Zeynal müəllim, çox xahiş edərdik, biraz bizə yaxın oturasınız. Necə ki, xalqımız, bizi dinləyənlər oturublar. Çünki sizin əməkdaşlarınız, yəni kuratorlar ki var, regionlarda baş verənləri mənə elə gəlir sizə düzgün çatdırmır, siz də cənab prezidentə çatdırmırsınız. Belədir. Hansından başlayaq? Çoxdur şikayət. A hərfindən gəlir, Ağdamdan başlayır. Əlif bayla başlayır. Ağdamda. Ağdamda deməli, belədir də vəziyyət. Raquf Məmmədovdan sonra xalq ümid edirdi ki, cəbhəni ərazidir. Elə bir icra başçısı gələcək ki, onların dərdinə şərik olacaq. Təəssüf ki, Vaqif Həsənov bunu doğrultmadı. Belə vəzifəyə təyin olunandan bir 2-3 gün sonra idi. Onun Xəzər rayonunda bir rüşvət ilə bağlı bir səs audio yazısı yayıldı. Açıq aydın səs eşidilirdi, nə bir açıqlama verdi, nə bir şey elədi. İşi gücü oldu ki, ancaq müəyyən adamları saldırdı özünə yaxın adamların saytlarının üstünə xahiş minnətlə və ya bir başqa yollarla həmin səs yazılarını istədi çıxarsın, o da alınmadı. İlqar, sözünü kəssəm də Ağdamdan bizə bir başsız, deməli, həyat yoldaşını itirmiş bir Tünzailə Bayramova bir video rolik göndəribdir. Mən istəyərdim, əvvəlcə ona baxaq. Baxaq. Baxın, ay cəmat, baxın. Bax, bu ev belə çöldə yarımcı tikilim var odur çöldə. Bu Ağdam rayonu icra başçısı mənə ayrılan vəsaitini yeməlidir. Niyə buna son qoyulmaq? Mənə baxın, ay cəmat, uçur ya bu ev. Hər saat, hər an uça bilər. Baxın. Kölarında buradan da belədir. Mən buradan prezidentimə səslənirəm. Mənim prezidentim, biz səni seçmişik, sənə inanmışıq, sənə güvənmişik. Belə olmaz, bu məmurlar, bu məmurların arxasında kim var? Mən yazmışam Məktub Milli Məclisə, yazmışam prezident aparatına, yazmışam Nazirlər Kabinetinə, yazmışam Qadın və Uşaqlar Cəmiyyətinə. Abi, bu işlər, bunlar bir-birinin üstünə atır bunu. Hamısının məktublarının üzü qalıb oradayı, cavabı hamısı qalıb orada üzün çıxartmışam. Bunu niyə baxılmır? Bu məmur öz başına son qoyulmalıdır. Niyə biz təhqirə məruz qalmalıyıq? Necə icra başçısı bizim işimizə baxmır? Hə? Mən səslənirəm sizə. Mən ay nazirlər, ay deputatlar sizə sual verirəm. Bax, mənim sualımı cavablandırıyor. Mən neft ölkəsində mənə ayrılan pulu niyə yeyilməlidir? Mənə ayrılan yardım niyə yeyilməlidir? Mən bu ölkədə mən bu neft ölkəsində mən yaşayıram ölməliyəm. Mən niyə belə rəzalət içində yaşamalıyam? Burada heç burada nə baş verir? Gəlib gərək özünüz çəkib özünüz. Zeynal müəllim, gördünüz də nələr dedi? Adam çıxışında həm də bildirdi ki, bu millət vəkilləri nəyə lazımdır? Bu nazirlər nəyə lazımdır? Prezident administrasiyasındakıları belə qınadı ki, şikayətləri yazırıq, şikayətlər gəlir. Kimdən ki şikayət edirik? Ağdam rayon icra hakimiyyətinin başçısına Vaqif Həsənovun əlinə düşür, o da bizim şikayətimizə baxmaqdansa bizi sıxır. Adam evi baxında vətən müharibəsindən sonra nə günə düşürdür? Yo, belə evlər çoxdur Ağdamda. Şikayətlər də həddindən artıq çoxdur. Amma şikayətlərə baxılmır. Ya dəymiş ziyan qane etmir vətəndaşları, çünki ev dağılıbdır. Ağdam icra hakimiyyətində də elə bir məbləğ deyirlər ki, yəni şikayət edirlər cəmaat. Yəni, Vaqif Həsənovla bağlı şikayətlər həqiqdindən artıq çoxdur. Bu adam əhli kefdir. Hələ bu vətən müharibəsindən əvvəlidir. Bir neçə dəfə qalmaqala səbəb olubdur. 31 avqust günündə, o Qubadlının işğalı günündə qaxda dostlarına yeyib sən yerdə kameralara tuş gəlmişdi. Sosial şəbəkələrdə vardı. Təzəlikcə getmişdi bu işğaldan azad olunmuş Ağdam şəhərinə. Orada da sərxoş vəziyyətdə görüntüləndi.
Çıxdılar, dedilər, yox, sərxoş deyil, filan deyil. Bir de ayıbdır. Yəni azaraq çıxdı. Ayıbdır belə. İdarə etməçiliyi çox bərbaddır. Təsəvvür edin ki, deməli, Gülablı kəndində Elmir Məmmədov adlı bir icra nümayəndəsi var. Orta təhsillidir. Bu adam işdən çıxardırlar ki, orta təhsillidir. Qızını gətirib qoyub yerinə. Amma işi? İşi, hə. Vaqif Həsənovun elə bil ki, iclaslarında Elmir Məmmədov gəlib oturur. Amma, niyə? Bu feodal üsuludur. Dəhşət. Dədədən babaya keçir. Zeynal Əliyev, eşdirsiniz də, hörməti Zeynal Ağdəliyev. Tək Kökətdə deyil, Bakı kəndlərdə də var, əlimizdə farklar da var. Tək Gülablı kəndidir. Müsənnətlər baxmırsan ki, sənin iclasında iştirak eləyən qadın olmalıdır. Yəni, adı orada İcra nümayəndəsidir. Atası gəlib oturub, birinin nə bilim, əmrisi gəlib oturub, birinin qaynatası oturub. Sən ona fikir belə bilmirsən. Bu nə deməkdir ki? Hələ orada bir köməkçisi var Allah verən adında, muavindir. Bunun işi gücü ancaq pendir sexlərini işlətməkdir, öz obyektlərini işlətməkdir. Bir də neçə dənə Zəngişalı kəndindən də gəlmişdi şikayət qadın eləyir ki, gedir icra başçısının yanına Allah verən Əliyev deyir, qarşımızı kəsir, qoymur içəri keçir. Yəni, onun da o qədər şikayət var ki, o da mafiyozun biri. Bak, bu idarə etməklə bağlı dedi, indi yıllaq yadıma düşdü, əziz dostlar. Bilirsiniz də, bir neçə gün əvvəl qazimiz, rəhmətli şəhid Fəxrəddin oğlu İçin Kərimov, atası 1-ci Qarabağ müharibəsində şəhid olan bu adam, 2-ci Qarabağ müharibəsi qəhrəmanlarındandır. Hər birini buradan salamlayır, bütün qazilərimizi, bütün şəhidlərimizə Allah rəhmət eləsin deyirik. Canımız, qanımız olan ilkin kimilər məcburdurlar ki, sosial şəbəkələrdə narazılıqlarını ifadə edələr. Deməli, bizə etdiyi şikayətdən sonra araşdırdıq ki, Yevlağı da icra hakimiyyətinin başçısı Anar Tağıyev idarə etmir. Zeynal müəllim, çox hörmətli Zeynal Ağdəliyev, buna da qulaq asın siz, nəyi demək istəyirik? Deməli, bir Cavadov Şamxal adında biri Yevlağı idarə edir. Anar Tağıyev gələrkən özünə onun rayona axsaqqal gətirir, vəzifələrə o adam qoyur, dəhşətdir. Hətta icra başçısının müavinlərinin adını çəkmək istəmirəm, Zeynal müəllim. Bizə deyir ki, sən bacar Şamxal müəllimdən bir razılığa gəl. Bu nə deməkdir? Şamxalın adı bir dəftərdə yoxdur. Amma rayonda bütün məsələləri Yevlaqda Şamxal Cavadov adında bilsin. Deyirəm də, feodal qaydalarla idarə edirlər. Güya ki, cavan kadrıdır, gəlmişdi ora, oranı qutarıb, buranı bitirib, ali təhsili belə. Nə oldu? Gəldi köhnələrdən də betər oldu ki, sən rayona nəzarət eləyə bilmirsən, cəmaatla işləyə bilmirsən, sən vəzifələri ayrı-ayrı adamları adı dəftərdə olmayan bir adam təyin edir. Nətər olur bu? Narazılığı niyə yaradırlar? Bunu bilə-bilə yaradırlar ki, 5-ci kolon, Zeynal müəllim, sizin işçilər, icra başçıları artıq sizə işləmirlər də, 5-ci kolona işləyirlər də. Bu sualımıza da cavab verərsiniz, xahiş edirik, imkanınız vaxtınız olsa. Zeynal müəllim, bu ilkin Kərimovun bir videosunu sizə göstərəcək. Adam bilirsiniz də, 1-ci Qarabağ, 2-ci Qarabağ müharibəsindən qayıtdıqdan sonra vətən müharibəsindən briqadir vəzifəsini əlindən alıblar. Çünki Şamxal Cavadov bunu satıb kiməsə. İndi gəlib işinin davasını döyür və haqqı da var da qardaş. Və bizə video göndərir, Fardan deyir, əvvəllər də mən atamın qəbrini, bu şəhidlərin qəbrini xidmət edən bir fəhlə idim. İndi mən bura qoymurlar. Gəl, ürək ağrısı ilə bir bu videoya baxaq. Mən Kərimov İlkin Fəxrəddin oğlu. Bugünkü günü mən Yevlaq rayonunda Şəhidlər xiyabanında öz işimi üstünə gəlmişəm, öz işimi üstündəyəm və həmən ki, işlədiyim briqadir vəzifəsini istəyirəm. Mənə Yevlaq rayonu icra hakimiyyəti və onun köməkçilərindən Şahmalı müəllim deyilən bir şəxs məni öz işimdən təmin eləmir. Mən buradan bugünkü günü mən öz yerimdəyəm. Mən buradan cənab prezidentimdən dəstək istəyirəm, kömək istəyirəm. Cənab prezident, baxın mənim bu müraciətimə, baxın mənim bu şikayətimə. Yevlaq rayonunda öz başınalıq baş alıb gedib, xahiş edirəm. Mənim üstümə dost iş mərkəzindən adam göndərirlər. Nə bilim, icra hakimiyyətindən, müdiriyyət heyətindən göndərirlər ki, sən fəhləsən, fəhlə kimi də gedəsən. Mən fəhləli işləmək eyib deyil. Cənab prezident, xahiş edirəm, mən 5 ildir Yevlaq rayonunda Şəhidlər xiyabanında, bax burada mənim atam da dəfin olunub Şəhidlər xiyabanında, özüm də Qarabağda döyüşlərdə olmuşam.
yaralanmışam. Hal-hazırki vəziyyətdə mənim hər gündə üstümə təzyiqim aşağı enir, yuxarı qalxır, təzyiqim oynayır. Hər gündə mən stres içində yaşayan bir adamam. Mən xahiş edirəm cənab prezidentimizdən mənə bu haqda dəstək olsun, mənə kömək olsun. Xalqımızdan dəstək istəyirəm. Müdafiə Nazirliyindən dəstək istəyirəm. Mən cənab prezident sizdən xahiş edirəm mənə bu haqda köməklik eləyəsiniz. Əziz dostlar, bu video Şəhidlər Xiyabanından çəkib bizə göndərib cənab prezidentə ilkinin olan müraciətdir. Anar Tağıyev Zeynal müəllim bu videoya baxmayacaq, bunu vecinə almayacaqdır. Amma çox xahiş edirəm Zeynal Ağdəliyev, hörməti Zeynal müəllim, bu videoya siz də bir daha baxarsınız. Yevlaxdan tək o şikayəti, öz şikayəti var, Kamukoza Şahmalı ilə bağlı yenə şikayəti var orada. Gəlin ona da baxaq. Mən Bayram Müvasib Abə Şahmar qızım. Yevlax rayonu Nərman Nərmanov küçəsi 13 nömrəli evdə yaşayıram. Mən 4 ildir yaşıllaşma idarəsində fəaliyyət göstərirəm. 2020-ci ilin sentyabrın 7-sində Şamalı müəllimlə Natiq gəldi. Şamalı müəllim müraciət elədi. Qızım, sən mənə söyləmirsən. Əstəğfurullah, siz axsaqqal adamsınız. Mən sizin nə tanıyıram, mən sizə söyləyəm. Natiq mənim üstümə qışqırdı ki, az söyməmişsən, söymüşsən də. Mən bu təqirə dözmədim. Nervi keçirdim, mən insulit keçirdim. Onlar məni orada tərgitdirər, qaçdılar. Maşına oturub çıxıb getdilər. Bu günə qədər mənim heç kəsin, heç nəyinlə maraqlanmıyor. Mən Yevlax rayonu polis şöbəsinə, prokurorluğa, icra hakimiyyətinə, İdarəyə müraciət eləmişəm, mənim şikayətimi heç kəs qəbul eləmir. Mən cənab prezidentimizdən xahiş eləm, mənim bu şikayətimə müraciət, sizə müraciət eləm, mənim bu şikayətimə dəstək olasınız. Bu nədir? Elə düz deyirsən də, feodalizm qayda qanunu nədir? Yox, bu belə qayda qanun, belə işləmək olmur axı. Səni ora göndərdilər ki, cavan qadırsan, köhnələ. Qoca Səmədəvə niyə tutdular ki? Rüşvət məsələlərinə görə. Rüşvət məsələlərinə görə. Həmən şeyi təzdən bərpa eləmişsən. Nə xeyir oldu, nə oldu? Sən prezidentin necə doğrultdun etimadını? Yəni, şikayətlər 5 qat artıb ki. Yevlaxda da 3-5 qulağı kəsiklər var. Biz videolar, tənqidlər qoyuruq. Altından təhqir edici sözlər. O troll ordusu olan şeydir. O troll ordusu olan şeydir. Hər bir icra başçısının öz trollu var. Ən axmaq, ən nə bilim, belə deyək də alçaq məmurunda öz troll ordusu var. Sosial şəbəkələrdə saxlayırlar. 5 manat verirlər, otururlar orada. Hər əsi 5-10 dənə belə deyək yalancı e-mail-lə otururlar, yazırlar. İlqar, bu şikayətlərdən başqa Yevlaxla Arda arası ümumiyyətlə kəsilmir, Ardandan kəsilmir. Göramoyda maraqlı bir tendensiya baş verir bu məmur özbaşınalıqlarından və həm də rayonun idarə olunması ilə bağlı. Zeynal mənim buna da xahiş edirik qulaq asın, Göramoy ilə bağlı ola bilər, kuratorlar sizə düzgün məlumat verməsinlər, amma bizə gələn bu deməli insanların şikayətlərini sizə çatdıracaq, sizdən o kuratorlarınız kimi məvacib almasaq da, amma ictimai əsaslarla bunları bəli, sizə diqqətinizə çatdıracaq. Göramboyda icra hakimiyyətinin başçısı Məhərrəm Quliyevlə mən görüşmüşəm də olduqca belə deyək, abırlı bir insan təəssüratı yaradır və bunun abırlı olduğuna görə də ətrafı bu adama alladır. Bir Mirvari Ağamaliyeva var, bu Nizaməddinin dövründə bilirsən də gətirdi vəzifəyə qoydu. Adam həyat yoldaşını vəzifəyə qoydu, qardaşlarına gün güzarını ağladı. Nə ilə? Deməli, humanitar məsələlər üzrə muavin olan bu xanım, əziz dostlar, təhsil, səhiyyə və mədəniyyət üzrə muavindir Mirvari Ağamaliyeva. Bunun sahəsindən o qədər şikayətlər olunur ki. Məsəl üçün, rayonun bir ictimai fəalı var, Məhərrəm Xamayev. Dəfələrlə videolar çəkir. Bax, mən danışdıqca görürsünüz, Göramboyun küçələrinin bu çatışmamazlıqları, asfaltsızlıq, su problemi, işıq problemi, dirəklər pis gündədir, rayondakı sosial vəziyyətlərlə bağlı adamı məhkəmə ilə filanla hədələyirlər. Bax, indi biz danışdıqca görürsən də bu kadrları da, küçələr nə gündədir? Nə gündə olmalıdır? Bir rayondakı şikayətçini məhkəmə binasından atırlar yerə.
icra başçının muavini döydürür, nə bilim, mafiya qaydasından idarə olunan rayondur. Nədən? Amma onu bir neçə dəfə bilirsən də, Məhərrəm müəllimin muavini var, Ceyhun Həsənov, onun bir bacısı oğlu var, Vorzakondu. Biz buradan da müraciət etmişdik hüquq mühafizə orqanlarına. Əziz dostlar və hörmətli Zeynallah Bəliyev, rayonda həm də Məhərrəm müəllimin bu idarə etməməsinə səbəb, həm də Vorzakonlar vasitəsilə rayonu idarə etməsidir. Vorzakon deməzdik, Vorzakon adı onlara yaraşmaz, qoçu dəstəsidir, banditlərdir, belə. Onlarda da heç olmasa o kriminal aləmdə də hər hansı bir elə bir ki, kodeks olur. Bunlarda o kodeks yoxdur. Yəni, insanlıq, adamlıq kodeksi yoxdur. Adamlıq yoxdur. Mirvari xanımın, deməli, kurasiyasında olan əziz dostlar, səhiyyədən, təhsildən bayaq qeyd etdiyi çoxlu sayda şikayətlər var. Deməli, bir ictimai fəal var, Yalçın Şahmaliyev, təhsillə bağlı, bir kəndlə bağlı bu adam deyir, amma bütün rayonu əhatə edir. Gəlin, bu Yalçının yeni bir videosuna baxaq, bu sosial şəbəkələrdə də qəhrəmanlardan biridir. Gəlin, buna baxaq. Mənim görüm, bu rayon Əlizalı kənd sakini Yalçın Şahmaliyev. Mənim müraciətim yenə də cənab prezidentimiz, Ali Başkomandanımız İlham Əliyev cənablarınadır. Mən bu çox sayda müraciətlər eləsəm də, təhsil nazirinə hər bir yana müraciət etsəm də cavabsız qalaraq qalır. Məzahir Mirzəliyev mənim müraciətlərim qarşısında bir dəstə rüşvət aldığım müəllimlər, çox təəssüfsizliklə qeyd edirəm ki, o müəllimlər korrupsiya baş idarəsi tərəfindən dindirilməlidir, hələ ki qalır. Mən dəfələrlə müraciət etsəm də müraciətim cavabsız olur. Təhsil nazirinə əlaqə saxladıqda mənə bildirirlər ki, Məzahir Mirzəliyev bir 10 dənə müəllimin imzası ilə burada imza toplayaraq mən deyir ki, mən korrupsiya işi ilə məşğul deyiləm, sinif bölgələrini düzgün aparıram. Mənə çox maraqlıdır ki, qonşu Yeni Yol kəndi. Eyni məktəb binası da eyni də binalardır. Orada 27-29 şagird var, sinif bölünmür. Amma bizim Göranboy rayonu Əlizalı kəndinə gələndə 20-21-22 şagirdi məktəb direktoru bölür. Nəyə görə? Güclü məbləğdə rüşvət alaraq müəllimlərdən bu sinif bölgələri eləyir. Məktəbdə şagird çatışmamazlığını örtbə bastır edirlər, yalancı jurnallar filanlar. Mirvar xanım, siz bunu müzakirə etməlisiniz. Siz bunu belə deyək, araşdırmalısınız. Yoxsa tez-tez İlqar nə edir? Bu bağça müdürlərini, məktəb direktorlarını yığır, iclas edir, rüşvət edir. Rüşvət yığır, bilsən də təhsizat məsələləri zadı var orada. Yəni, onlar indi xırdalasa, onların rüşvət mexanizmi o qədər də, belə deyək də, sadə deyil, çox mürəkkəbdir. Amma stabil aylıq qazancları olur da, 60 min, 100 min, nə bilmək. Elə olmasa, bahalı maşınları, bahalı geyimləri də olmaz. Hə, Zeynal müəllim, hələlik bu üst rayonla bağlı dedik sizə. Amma davamlı olaraq biz hər nömrəmizdə elə belə də rubrika qoyacaq. Bu rubrikanın adı İcra Başçısı regionla bağlı. Necə bəyənirsən Zeynal Adəliyevin diqqətini? Olar, olar. Bəyənirəm. Daha nələr qaldı müzakirə etmədik? Bu dəfəlik hələ ki, bəsdir mənə elə gəlir. Çünki şikayətlər çoxdur, hamısını belə deyək də, qaydasına salıb bir-bir bizə yazsınlar, oxucular da bax, yazsınlar, onların şikayətlərini səsləndirəcəyik. Biz həmişə, bax, efirimizin sol küncündə, əziz dostlar, bax, burada telefon əlaqə nömrəmizi qoyuruq və aşağıda rəy bölümündə də bizim WhatsApp nömrələrimiz var. Əziz dostlar, xahiş edirəm, bölgə ilə bağlı çatışmamazlıqlar, problemlər, amma dəqiq olsun, səhv olmasın, çox yalandır. Bəzilərdə var, yalan informasiya. Əlbəttə ki, şəxsi mənafiyə görə o qədər yalan məlumatlar verən var, amma hamısını dəqiq yoxluyuruq. Yox, biz yoxluyuruq. Yəni, imkan dairəsində yoxluyuruq. Əgər bir yalan varsa da, məlumat düzdə ölsə də, həmin adamlar bizə şikayət edənlər yalan deyirlərsə də, icra hakimiyyəti özü bizlə əlaqə saxlayıb, münasibətlərini bildirə bilər. Hə, onu da qeyd edək ki, biz burada dediklərimizlə bağlı, həm də sizin cavab haqqınızı veririk. Əlbəttə sizlər də çıxış eləmək haqqınız var ki, Sənan müəllim, İlqar Atayev, bunlar yalandır, bunlar yanlışdır, bunlar isə var və bunlarla bağlı nəsə eləyəcəyik. Bəyaxdan demişəm Ağdamla bağlı və yaxud Yevlaqla bağlı, əgər orada məlumatda səhv varsa, çıxsınlar, desinlər ki, yalandır, yaxud səhvdir. Əziz dostlar, hələlik deyirəm, amma sonda hər birinizdən xahiş edirik ki, kanalımıza abunə olaraq bizi bəyənin, paylaşın ki, bu və ya digər formada sosial problemləri diqqətinizə çatdıra bilək.
Sağ olun. Bir daha görüşmek üzere. Sağ olun.